Birinci növbədə yəni miras qoyan şəxsin, yəni vəfat etmiş olan şəxsin valideynləri, həyat yoldaşı və uşaqları. Bunlar birinci növbə vərəsələrdirlər. Və eyni zamanda məcburi pay sahibidirlər. Yəni məcburi pay sahibliyi o deməkdir ki, miras qoyan şəxs yəni xüsusi olaraq məhrum etməyə səbəb olan hallar yoxdursa, o həmin şəxslər, yəni birinci növbədə olan vərəsələri miras əmlakda vərəsi olmaqdan çıxara bilməz. Yəni istəyini iradə sərbəst bir şəkildə onlar miras əmlakını uzaqlaşdıra bilməz. Onun üçün məcburi pay sahibidir ki, bunlar məcburan orada pay sahibidirlər. İkinci növbədə, yəni əgər birinci növbədən ki vərəsənin keçdikdən sonra ikinci növbədə miras qoyanın qardaş və bacıları və onların uşaqları vardır. Üçüncü növbədə bu şəkildə ardıcıllıqla davam etdiyimiz şəkildə həm ata, həm ana tərəfindən baba və nənələri. Dördüncü növbədə bibi, xala, əmi və dayılar. Beşinci növbədə bu axırıncı demiş olduqlarım, yəni bibi, xala, əmi və dayılarım uşaqları yer alır.